Sabahınız xeyir olsun. Gündəm xəbərin efirində bir xəbər diqqətinizə çatdıracağıq. 11 iyun tarixidir. Məlum olduğu kimi ATV telekanalında yayımlanan Rəngarəng proqramında qalmaqallı anlar yaşanıb. Belə ki, aparıcı Zaur Nəboğlunun təqdimatında yayımlanan verilişdə qonaq olan müğənni Ofeliya Şabanovaya həyat yoldaşının başqa bir qadınla görüntüsü təqdim edilib və hadisədən gərginləşən ifaçı telefonu yerə çırparaq canlı efiri tərk edib. Bugün isə Ofeliya yenidən Rəngarəng proqramına qonaq olub və Müsavat.com xəbər verir ki, ifaçı tamaşaçılardan və həyat yoldaşından ötən gün baş verən hadisəyə görə üzr istəyib. Belə ki, dünən Zaura qulaq asmadığım üçün peşmanam. Ceyhun elə adam deyil, mən çox peşmanam. Məni sevənlər çox pis olub. Həyat yoldaşımdan üzr istəyirəm. O hərəkətimdən peşmanam. Mən ailəm dağılsın deyə ailə qurmamışam. Yoldaşımın yanında ölmək üçün ailə qurmuşam. Halalımdan üzr istəyirəm deyən müğənni Ofeliya Şabanova həyat yoldaşı önündə efirdə baş əyməyi də özünə borc bilib.